Salam, Real Intervyu efirdədir. Real Televiziyası ilə Ümumiyyət Səhiyyə Təşkilatının birgə layihəsi olan bu müsahibə formatı yenidən efirdədir və biz COVID-19 ilə bağlı son vəziyyəti bilmək üçün hazırda Cenevrəyə bağlanmışıq və bizim həmsöhbətimiz Ümumiyyət Səhiyyə Təşkilatının COVID-19 üzrə sözcüsü mətbuat katibi Tariq Şasarevicdir. Mr. Şasarevic, hello. Cənab Şasarevic, hər vaxtınız xeyir. Cənab Şasarevic, 2021-ci ilin əvvəli üçün COVID-19 ilə bağlı vəziyyəti necə təsvir edərdiniz? Yəni, hansı negativ hallar müşahidə olunur? For COVID-19 today? Well, what we are seeing is that Salam. Ötən bir neçə həftə ərzində koronavirusa yoluxma hallarının azaldığını müşahidə etmişik. Bu, ümid verici xəbərdir. Eyni zamanda dünyanın müxtəlif yerlərində virusun yeni variantlarının müəyyən edildiyini görürük. Bu variantların bəziləri daha sürətlə yoluxur. Ona görə bu, narahatlığa səbəb olan təmayüldür. Ölkə rəhbərləri öz əhalisini qorumaq üçün əllərindən gələn edirlər. Bu, öz növbəsində sosial-iqtisadi fəsadlara da səbəb olur. 2021-ci il başlayandan bəri isə yeni vaksinlər, diaqnostika metodları ilə yeni ümidlərin yarandığını görürük. Lakin bu, müəyyən vaxt alan bir prosesdir. Ölkələr vaksinlərin tətbiqə başlanması fonunda virusun yayılmasının qarşısını almaq üçün əlindən gələni etməlidir. Vaksinlər COVID-19-a qarşı mübarizədə güclü vasitə olacaq. Will be a very powerful tool in the fight against COVID-19. Okay. Bir çox ölkələr əhali sayından artıq vaksin alırlar. Bu da digər ölkələrin vaksin alması prosesinə mənfi təsir göstərir. Qıtlıq yaranır. Bu barədə nə deyə bilərdiniz? Ümumdünya Səhiyyə Təşkilatı pandemiyanın ilk günlərindən vaksinlərin həqiqətən də hər kəsə əl çatan olması üçün bir mexanizm yaratmağa çalışır. Çünki inanırıq ki, vaksinlərin əl çatan olması təkcə əxlaqi baxımdan deyil, həm də pandemiyaya nəzarəti ən qısa vaxtda əl almaq üçün ən doğru tədbirdir. Bu, eyni zamanda iqtisadiyyatların ən qısa vaxtda bərpası yoludur. Çünki biz hər hansı bir ölkədə virusa yoluxma riski yüksək olan insanlar, səhiyyə işçilərinin, yaşlı insanların peyvənd olunmasına mane olduqca həmin ölkədə yoluxma bitməyəcək. Ona görə Ümumdünya Səhiyyə Təşkilatı və onun tərəfdaşları COVAX müəssisəsini işə salıb. Bu müəssisə ümid edirəm ki, qarşıdakı həftələr və ya bir neçə ay ərzində özlərinə vaksin ala bilməyən ölkələri də vaksinlə təmin etməyə başlayacaq. Ümumdünya Səhiyyə Təşkilatı peyvəndlənmə prosesindən sonra hansısa negativ halları müşahidə edibmi, yəni konkret ölkələr üzrə? Müəyyən ölkələrdə lisenziya alan hər hansı bir vaksinin əks təsirinin olub-olmaması ilə bağlı yaxından müşahidə aparırıq. İndiyə qədər həmin vaksinlərdən hər hansı birinin ciddi əks təsir yaratdığını görməmişik. Biz bütün istehsalçılardan onların vaksinləri ilə bağlı məlumatlar alırıq. Bu məlumatlar əsasında onların hamısının COVAX müəssisəsində dərhal istifadəyə yararlı olub-olmadığını müəyyən edirik. Vaksinlərin keyfiyyətini dəyərləndirmək və bütün ölkələrə çatdırılması üçün tərəfdaşlarımızla lazımi hazırlıqlar görürük. Cənab Şasarevic, koronavirusun yeni ştammı barədə gəlin danışaq. Britaniya ştammından sonra bir sıra Avropa ölkələrində qapanmalar oldu. Koronavirusun bu ştammı ilə bağlı Ümumdünya Səhiyyə Təşkilatının monitorinqlərində nələri görürük? Virusun müəyyən vaxt ərzində dəyişməsi və özünü şəraitə uyğunlaşdırması normal haldır. Bu virusun aramızda qalmasına nə qədər imkan versək, o qədər də mutasiyaya uğrayacaq. Artıq məlum olduğu kimi bir neçə mutasiya faktı qeyd alınıb. Bu prosesləri mütəmadi olaraq izləyirik. Bu işə baxan alimlərdən ibarət xüsusi qrupumuz var. Son dövrlərdə müxtəlif ölkələrdə virusun dəyişmiş variantları ortaya çıxıb. Bu variantların yoluxuculuğu daha yüksəkdir. Ona görə virusun bu xüsusiyyətini də izləməliyik. İndiyə qədər hazırlanan vaksinlərin nə dərəcədə təsirli olduğunu bilməliyik. Bizə məlum olan informasiyaya əsasən, mutant viruslar daha çox yoluxucu olsa da, onların ölmə səbəb olma ehtimalı daha azdır. Koronavirusun orijinal variantlarına qarşı təsirli mübarizə tədbirləri, eyni zamanda mutant variantlara qarşı da təsirlidir. Ona görə bir tərəfdən vaksin ehtiyatlarını artırarkən, digər tərəfdən mübarizə tədbirlərini davam etdirməliyik. Cənab Şasarevic, COVID-19-a yoluxub sağalanlar da vaksin edilməlidir, yoxsa buna əslində ehtiyac yoxdur? Çünki vaksinasiya prosesi deyirlər daha çox
yoluxmayanlar üçündür. İndiyə dək hər kəsə, xüsusilə risk qrupuna daxil olan səhiyyə işçilərinə, yaşlı insanlara vaksin vurulmasını tövsiyə etmişik. İnfeksiyadan yaranan immunitetin nə qədər davam etdiyini bilmirik. Ona görə əvvəl COVID-19'a yoluxmuş şəxslərin də peyvənd olunması tövsiyə olunur. Orqanizm virusa qarşı antitel formalaşdırır, lakin bu antitellərin yenidən yoluxmaya kimi nə qədər davamlı olduğu məlum deyil. Cənab Jasarevic, Ümumdünyə Səhiyyə Təşkilatının Çinə missiya göndərməsindən gəlin danışaq. İşlər nə yerdədir? İctimaiyyətə açıqlana biləcək yeni məlumatlar təqdim edə bilərsinizmi? Ümumdünya Səhiyyə Təşkilatının beynəlxalq komandası Wuhanda fəaliyyətini davam etdirir. Onlar virusun mənbəyinə dair məlumat boşluğunu doldurmağa çalışır. Bütün məlumatlar təhlil edilir. Araşdırma başa çatdıqdan sonra bu barədə hesabat təqdim ediləcək. Qeyd etmək lazımdır ki, biz yəqin ki, qəti cavablar əldə edə bilməyəcəyik. Lakin bu, bizə doğru cavabların nə olduğuna yaxınlaşmaq üçün daha çox tədqiqat, istintaq aparmağa imkan verəcək. Bu nəticələr COVID-19'la mübarizəyə yeni tövsiyələr verəcəkmi? Hər dəfə yeni patogen epidemiyası olur. Bu patogenin gələcəkdə qarşısını almaq üçün onun əhaliyə necə yoluxduğunu, eyni zamanda onun heyvanlardan yoluxma xüsusiyyətini anlamaq lazımdır. Ona görə bu işin vacib hissəsidir və Dünya Səhiyyə Assambleyası virusun mənbəyini tapmaq üçün Ümumdünya Səhiyyə Təşkilatına müraciət edib. Cənab Jasarevic, maraqlı məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün sizə təşəkkürümüzü bildiririk. Sağ olun. Təşəkkür edirəm. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı ilə Real Televiziyasının birgə layihəsi olan bu müsahibə formatını biz təqdim etdik və biz Cenevrəyə bağlanmışdıq və bizim həm söhbətimiz Ümumdünya Səhiyyə Təşkilatının COVID-19 üzrə rəsmi sözcüsü mətbuat katibi Tariq Jasarevic idi. Qeyd edək ki, Tariq Jasarevic həm də Ümumdünya Səhiyyə Təşkilatının mətbuat konferanslarının moderatorudur. Beləliklə, gördüyünüz kimi COVID-19'la mübarizə davam edir və hər mərhələdə yeni faktlar, yeni maniyələr üzə çıxır və bu maniyələrə dəf etmək üçün isə sadəcə olaraq ehtiyatlı olmaq lazımdır. Salamat qalın, biz birlikdə güclüyük.